Mənə imkan versələr, Bəli. İmkan versələr, mən benzinini bura gətirərəm və daha ucuz satdıram. Siz? Bəli, mən. 95 markalı. Elə istər 92, 95, premium. Necə məsələn, onu deyin, maraqlı. Yəni ki, deyirəm, imkan versələr də. Bildim, yəni neçəyə olacaq məsələn? İndi onun üstündə, yəni ki, biz imkan versələr, biz işləyək. Yəni onlar çox da baxa, yəni ki, bizim pula baxa da baxa deyil. Bizdə niyə baxlaşır? Gömrükdə rüşvət. Vergilər və s. Düz indi o vergidən azad olunur. Amma yenidir, imkan versələr biz onu gətirərik və daha ucuz satılar bu cəmalata. Bu əslində maraqlı təklifdir.